9 ay bir grup gənc sadəcə olaraq teatr qrupu adı altında məşqlər edirdi. Və 2013-cü il iyulun 15-də mən qərara gəldim ki, artıq teatr formasında fəaliyyət göstərməyin zamanı çatıb, bizim öz yerimiz olmalıdır. Bizim ilk yerimiz Topçubaşovda Zirzəmidə olmuşdu. Biz kiçik bir məkandan başladıq. İndi yerimiz genişlənibdi, amma biz başlayanda çox kiçik, haradasa 40 kvadratlıq bir yer idi. Həm orada tamaşaçı zalı idi, həm səhnə idi, həm koridor idi, həm də ki kuxna kimisi bir yer idi. Bunlar hamısı 40 kvadratda yerləşmişdi və biz hər həftənin 6-cı və bazar günləri tamaşalar göstərdik. Və elə o vaxtdan da bu ənənə qaldı və indiyə qədər 2 ildir ki, yəni biz bu ənənəni davam elətdiririk. Gənclər dərsdən, işdən kənar hər hansı bir fəaliyyətlərini, enerjilərini çıxarmaq üçün müəyyən bir sahələrlə məşğul olurlar. Və burada ən alternativ, ən gözəl, ən necə deyim, faydalı, cəmiyyət üçün faydalı bir sahə mədəniyyət sahəsidir. Və biz qərara gəldik ki, məsələn, 3 il əvvəl teatr qrupu yaradaq və hal-hazırda gördüyünüz ki, bu müstəqil bir teatr kimi fəaliyyət göstərir. Repertuarında çoxlu tamaşalar var. Səncə döyəcəklər tamaşasıdır, arzular bağıdır, apokalipsisi, suicide, yəni intihar tamaşasıdır. Bu cür tamaşalarla biz həm qastrol səfərlərinə getmişik, həm məsələn məktəbli uşaqlar üçün bəyaz şədəvir tamaşasını göstərmişik ki, narkomaniya sağlamlığa nə qədər ziyan vurur. Sizi görsə də deyirlər günü, narahat olmayın, səbr edin. Günü elə siz görürsünüz də? Valla, qoymurlar bunlar biz yaşayaq. Bax, istirahətdə idim, yenə çağırdılar. Ay, valla, qoy yaşayım da. Qoyun, mən də bir insanam da məndə. Nə olsun ki? Qoyun, yaşayım da məndə. Elə ancaq gəl bura. Biz artıq 2 ildir ki, fəaliyyət göstəririk, amma 4-cü yerimizdəyik. 4-cü yerimizdə olmağımızın da səbəbi müəyyən çətinliklərimizin olmasıdır. Belə deyim, həmişə çox olub bizim polislə belə deyim, mübahisələrimiz. Daha doğrusu onların bizlə mübahisəsi olubdur. Və onlar ən əsas məsələ oldu ki, polis qəbul edə bilmir ki, kiçik bir yerdə bir teatr göstərmələr. Onlar hər zaman bizdən şübhələnirlər ki, bura teatr deyil və yaxud başqa nədirsə. İndi ölkədə yoxdur müstəqil teatr. Mənə elə gəlir ki, dövlət özü məsələdə maraqlı olmalıdır ki, müstəqil teatrı qorumalıdır. Əslində, amma onlar bunun əksinə gedirlər və bizə təzyiq göstərirlər, bizi hər dəfə yerimizdən çıxarırlar. İlk polis bizə gəlmişdi, birinci zirzəmidə olan da yerimizə gəlmişdi və orada hücum eləmişdilər, içəriyə girmişdilər bir neçə polis əməkdaşı, hətta Nəsim rayon polis idarəsinin rəisi də özü gəlmişdi. Sənədlərimizi aldılar, teatrın açarını aldılar, dedilər ki, 2 gün teatr bağlı qalacaq. Halbuki bizim həmin günə tamaşamız var idi və insanlar çox narahat oldular. İndi hal-hazırda 4-cü yerdəyik. Bu yer sahibi çox yaxşıdır. Burada hələ ki, heç bir polislə mübahisəmiz, müzakirəmiz, hər hansı bir problemimiz yoxdur. Ümid edirik ki, bundan sonra da olmayacaq. Kimsə döyməyə başladı. Bizi de döyəcəklər. Görürsən, işitsən, döyməyə başlatma. Hələ işidirəm, işitmək istəmirsən. Necə qulağımı tutsan, qulağı tuta bilərsən, verəm əcəm. Başqa şey yapın. Necə mən başqa şey yapın, görürsən, necə döydülər? Təpişdiyan da, bəlkə bizim adımızı çəkirlər. Bizim adımızı çəkirlər. Çək! Bizim adımızı çəkirlər. Bəlkə adımızı çəkirlər. Onda teatrı mənim üçün ifadə edə bilməyəcəyim qədər isti bir yerdir. Yəni, evim kimidir. Yəni, mən bəlkə də ailəmdən bu 2 ilə yaxındır da, artıq o da teatr yaranıb, mən də yarandığı gündən də varam. Yəni, 2 ilə yaxındır bəlkə ailəmlə bu qədər vaxt keçirdim, hansı ki, buradakı aktorlarla, rejissorlarla, ümumiyyətlə bu auditoriyayla daha çox vaxt keçirdim. Teatrın sırf özəlliyi odur ki, bu həvəskar gənclərin bir araya gətirdiyi müstəqil və artıq peşəkar dərəcəyə çatmış bir teatrdır. Yəni, bunu rahatlıqla deyə bilərik. Biz teatrla çalışırıq ki, bütün öz cəmiyyətimizin, öz şəhərimizin içərisindəki insanları silkələyək. Yəni, onlar daim canlı, yaşıl rəngdə olsunlar, həyatın öz rəngi.